İrəvanın Baqramyan prospektində keçirilən etiraz aksiyası zamanı saxlanılanların sayı 98 nəfərə çatıb. Bu barədə ölkənin Daxili İşlər Nazirliyindən məlumat verilib. Müxalifət fəalları ilə toquşma zamanı isə azı 17 polis əməkdaşı yaralanıb. Xəbərə görə tibb mərkəzlərinə ümumilikdə 79 mülki şəxs və polis əməkdaşı müraciət edib. Məlumat üçün bildirək ki, arxiepiskop Baqrat Qalstanyanın rəhbərliyi etdiyi vətən uğrunda tavuş müxalifət hərəkatı bugün də hökumət binası qarşısında etiraz aksiyası keçirəcəyini elan edib.